Ermənistanın baş naziri Nikol Paşinyan ayağını Paris'e koyan kimi Fransa'nın prezidenti Macron'un desteğinden vəcdə gələrək növbəti dəfə yalan danışıb və Azərbaycana qarşı həqiqətə uyğun olmayan fikirlər səsləndirib. Belə ki, Ermənistanın baş naziri Paşinyan 6-cı Paris forumu çərçivəsində keçirilən panel müzakirələri zamanı ölkəmizə iftira atıb və yalandan iddia edib ki, guya 500 min erməni necə deyirlər, etnik təmizləmə nəticəsində dırnaqarası qaçqın düşüb. Baş nazirin yalanlarına görə guya onların 360 minə yaxını 1990-cı ildə Sumqayıt və Bakıdan, bir qismi isə Naxçıvandan və Azərbaycanın başqa yerlərindən guya zorla qovulub. Baş nazir deyib ki, guya 26 min nəfərə yaxın erməni 44 günlük müharibə zamanı 105 min nəfər erməni isə sentyabrın 19-da keçirilən antiterror tədbirlərindən sonra Qarabağı tərk edib. Paşinyanın yalan danışdığını, işitmə rəqəmlər söylədiyini nəinki biz bilirik, hətta bunu Macronun özü də, ermənilər də çox yaxşı bilirlər. Ümumiyyətlə, 500 min rəqəminin özü çox şübhəlidir. Paşinyan daha sonra beynəlxalq ictimaiyyəti qınayıb ki, guya beynəlxalq ictimaiyyət adekvat tədbirlər həyata keçirə bilməyib və əlavə edib ki, Azərbaycan Ermənistan Respublikasını Qərbi Azərbaycan adlandırmağa başlayıb ki, guya ki, bu Azərbaycan tərəfindən yeni ərazi iddiasıdır. Ermənistana gələcək hücumun əsasını təşkil edir. Ermənistanın baş nazirinin iddialarına münasibət bildirən millət vəkili Musa Qasımlı başı xəbərə şərhində deyib ki, Ermənistan baş naziri Nikol Paşinyanın Parisdə söylədikləri başdan ayağa cəfəngiyatdır, uydurmadır. İlk növbədə ona görə ki, Paşinyan bu sözləri söyləyərkən, bir zamanlar əhalisinin 50%-dən çoxu Azərbaycanlı olan Ermənistandakı indiki demografik mənzəriyə diqqət yetirməli idi. Bugün Ermənistanda bir nəfər də olsun Azərbaycanlı qalmayıb. Onların vəhşicəsinə qovulması nəticəsində onların bir çoxu həyatını itirib, malı mülkü isə indi Ermənistan adlanan qərbi Azərbaycan ərazisində qalıb. Bugün Ermənistan mono etnik bir dövlətdir. Ermənistan etnik təmizləməni təkcə Azərbaycanlılara qarşı aparmıyor. Bugün Ermənistanda antisemitizm ən yüksək səviyyədədir. Ermənistanda hətta ruslar belə sıxışdırılır, digər millətlərin nümayəndələri isə yoxdur, deyə millət vəkili vurğulayıb. Musa Qasımlının sözlərinə görə Azərbaycandan gedən ermənilər bir vaxtlar Çar Rusiyası tərəfindən və sonralar Sovet hökumətinin gətirib məskunlaşdırdığı, yerləşdirdikləri ermənilər olub. Heç kim onları qovmayıb. Onlar özləri harada görülüb ki, qovulan adam özü rahat maşınına oturub keçsin və yolda da onlara su, şirə, kökə, çörək verilsin. Bu, başdan başa uydurmadır. Ermənistanın qərbi Azərbaycan adlandırması ilə bağlı məsələyə gələndə, mən başqa xəritəni demirəm. Paşinyan 1903-cü ildə Rusiya İmperatorluğunun Qafqaz Hərbi Dairəsinin topografika şöbəsinin çəkdiyi xəritəni qarşısına qoyub yaxşı-yaxşı baxsın və görsün ki, orada ermənicə bir tapın varmı? Tapa bilməz, çünki yoxdur. Ermənilər bu regiona gəlmədilər, aborigen deyirlər. Paşinyanın söylədikləri isə cəfəngiyyatdan başqa bir şey deyil. Belə olduqda soruşulur ki, bəs Paşinyan bunu nə üçün edir? Paşinyanın məqsədi sülh müqaviləsinin imzalanmasını batmaqdır, Ermənistanı silahlandırmaqdır və nə vaxtsa əlverişli bir şəraitin yaranacağını gözləyir. Amma hesab edirəm ki, Paşinyan tam xəyaldadır deyə millət vəkili fikirlərini yekunlaşdırır.